Sənsiz günlərim dərtmiş, bəlaymış. Hər dəqiqəsi qəlbdə yaşarmış. Xoş baxışların dərdə çaraymış. Üzübdür məni, sənsiz günlərim. Gecə sirdaşım ulduzdur, aydır. Donuram sənsiz, baxma ki, yaydır. Gizli göz yaşım lalaxan çaydır. Saçımın dəni, sənsiz günlərim. Ərköyün uşaq olmuşam sənsiz. Ötüşmür günüm kədərsiz, qəmsiz. Bülbül yetimdir, gülsüz, çəmənsiz. Axtarır səni, sənsiz günlərim. Qayıt gəl, qayıt gəl gülüm, dözmür ürəyim. İtirib dalını duzum, çörəyim. Sənsiz bu dünya deyil gərəyim. Qocaldır məni, sənsiz günlərim, sənsiz günlərim.